Respublikamızda idmana böyük diqqət və qayğı göstərilir. Sumqayıt şəhər təhsil Respublika İdman Mərkəzi, bir nömrəli uşaq gənclər idman şahmat məktəbi də bu diqqət və qayğıdan bəhrələnib. Məktəbin tələbəsi olan Əli Zamanov, boks üzrə Qazaxıstanda keçirilən beynəlxalq turnirdə qalib olub. Qazaxıstan Respublikasında keçirilən beynəlxalq turnirdə iştirak elədim Taldıqorqan şəhərində və o yarışda 3 Qazaxıstan rəqibi ilə üzləşdim, ikisinin xal hesabı və finalı nokautla məğlub elədim və yarışın çempionu oldum. İdman növlərimiz çoxdur məktəbdə, o cümlədən boks növü də yaxşı inkişaf edir. Boksçularımız beynəlxalq turnirlərdə, Avropa çempionatlarında, dünya çempionatında iştirak edir və bu yaxınlarda Qazaxıstana keçirilən beynəlxalq turnirdə boksçumuz Zamanov Əli beynəlxalq turnirdə qalib gələrək birinci yerə çıxmışdı. Məktəbin daha bir tələbəsi Toğrul Salmanov isə Sloveniyanın Kopen şəhərində keçirilən cüdo üzrə Avropa çempionatında qalib olub. Birinci rəqibi Macar idmançısı oldu, təmiz qələbə ilə keçdi. İkinci rəqibi yeri idmançısı olduğuna görə finalda onu təmiz qələbəndən keçdi. ABAPA kubokunda birinci yerə çıxdı. Qeyd edək ki, bu yarış Olimpiyaya lisenziya xalı qazandırır. Şəmistan Fikrətli, Valid Kərimov, Dünya TV.